Əliyev iqtisadi və sosial məsələlərlə bağlı müşavirədə vətəndaşları narahat edən problemli kreditlərin həllinə dair göstəriş verildiyini bildirib. Məsələ ilə bağlı 2 aydan çox müddətində iş getdiyini deyən İlham Əliyev qərarına vətəndaşların rifahı halının yaxşılaşmasında, onların maliyyə yükünün azaldılmasında mühüm rol oynayacağını vurğulayıb. Hökumətdəki mənbə problemli kreditlərlə bağlı bəzi detallar barədə danışıb. Ölkə başçısının müvafiq göstərişinə əsasən problemli kreditlərin məsələsinin həlli istiqamətində hökumət üzvləri tərəfindən keçən ildən başlayaraq çox fəal iş aparılır və təkliflər paketi hazırlanıb. Bu məsələ ətrafında ciddi problemlər var. Elə adam var ki, bankdan 3000 dollar, eləsi də var ki, 50000 dollar kredit götürüb. Məhz kreditin məbləğinə uyğun olaraq vətəndaşa güzəştlər ediləcək. Hökumətdəki mənbə onu da deyib ki, güzəştlər təkcə dollarla olan kreditlərə şamil edilməyəcək. Manatla götürülən kreditlərə də güzəştlərin tətbiq edilməsi gözlənilir. Yaxın günlərdə hamı bu məsələ ətrafında müsbət dəyişikliklərin şahidi olacaq. Hazırda həbsdə olan bloger Mehman Hüseynovun azadlığa çıxacağı dəqiq gün məlum olub. Konstitusiya Araşdırmaları Fondunun prezidenti Əf Komissiyasının üzvü Əli Məmməd Nuriyev açıqlamasında bildirib ki, Mehman Hüseynov martın 2-sində azad olunacaq. Onun cəza müddəti martın 2-sində bitir. Mehman Hüseynovun həmin gün axşam saat 18:00-a qədər azadlığa buraxılacaq. Əli Məmməd Nuriyev bildirib ki, Mehman Hüseynovun səhhətində hər hansı bir problem yoxdur. Bu məsələ bitib. Onunla bağlı hər hansı problem qalmayıb və martın 2-si azadlığa çıxacaq. O həmçinin deyib ki, müraciət edərsə Mehman Hüseynovu qarşılaya bilərik. Fevralın 24-də Bakı Şəhər Yasaman rayonu Yeni Yasamal qəsəbəsində yerləşən mənzildə Naftalan Şəhər İcra Hakimiyyətinin başçısı Rövşən İbrahimovun vəfat etməsi ilə bağlı cinayət işi açılıb. 1967-ci il təvəllüdlü İbrahimovun yaşadığı mənzildə vəfat etməsi ilə bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsini 314.2-ci səhnəkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və ya digər ağır nəticələrə səbəb olduqda maddəsi ilə iş başlanılıb. Faktla bağlı Yasamal rayon prokurorluğunda araşdırmalar davam edilir. Qeyd edək ki, Rövşən İbrahimov fevralın 25-də Qurd Qapısının qəbristanlığında dəfn edilib.